ayrılık haberini. Ayrılık haberini səbbəh qaxandam aldım. Dünya alt üst olmuştu, durduğum yerde daldım. O haberden sonra mən qərədə yasta kaldım. O haberden sonra mən qərədə yasta kaldım. Ne yar ne sevdasından bu cevulum solmamıştı. Hele 365 gün daha olmamıştı. Ayrılığın səbəbi, ayrılığın səbəbi vallah nə idi bilmirdim. Göz yaşlarım sel oldu, ha axırdı silmirdim. Xəfətim içə attım, dərdim xaxa dilmirdim. Qədəhə aşk şarabı, qədəhə aşk şarabı bir qurtum dolmamışdı. Yardan olan sevdamız 12 ay olmamışdı. Yar əgər mən öldüysəm, yar əgər mən öldüysəm, gəl mezarın başına. İstədiğin bəs odur, yaslan baş qoy daşına. İstədiğin bəs odur, yaslan baş qoy daşına. Mən səni həbəklərəm, mən səni həbəklərəm, görsəv də 100 yaşına. Nə yar, nə sevdasından bu cevulum solmamışdı. Hələk 52 həftə sevdamız olmamışdı. Bu yazdıqlarım həbs yar içindir xitabım. Gəlsin məni dinləsin, çox böyükdür itabım. Gəlsin məni dinləsin, çox böyükdür itabım. Bizə şuan havardan yazılmışdı kitabım. Qədəhə aşk şarabı, qədəhə aşk şarabı bir qurtum dolmamışdı. Yardan olan sevdamız heç bir il olmamışdı.